üzümü tuturam hüquq mühafizə orqanlarına, aidiyyatı qurumlara, mənim valideynlərimdən, xüsusən də mənim qohum əqrəbələrimə təzyiqləri dayandırın, təqiblərə son qoyun. Mənim bildiyim bu yol doğru yoldur. Məhz mən bu yolda sona qədər davam edəcəm. Şikayətçi Mir Məhəmməd Hüseynov Almaniyaya mühacirətə gedib. O bildirir ki, yaşadığı ölkədə siyasi fəaliyyətlə məşğul olduğu üçün onun qohumlarına və valideynlərinə təzyiq edirlər. Hörmətli Azərbaycan xalqı, hörmətli Azərbaycan cəmiyyəti, sizə məlumdur ki, Azərbaycanda repressiyalar davam edir. Çox təəssüf olsun ki, bu mühacirətdə yaşayan insanların yaxınlarına, qohumlarına təzyiqlər və baskılar var. Mən Hüseynov Mir Məhəmməd bir neçə vaxtdır ki, blogerlik fəaliyyəti ilə məşğulam. Video roliklər çəkirəm, onu sosial şəbəkələrdə paylaşıram. Və hətta son bir videoma 450 min baxış olmuşdu. Bundan başqa, Münster şəhərində diktatoru tanıdaq aksiyası keçirdim və o aksiyanı YouTube vasitəsilə paylaşdım. Buna aqressiv olan hakimiyyət mənim yaxın qohumlarıma baskı edir, mənim valideynlərimə təzyiq edir, hətta bütün qohumlarım məndən üz döndərib. Atamla da uzun müddətdir danışmırdım. Artıq atam da mənə təhdid edici xəbərlər göndərir. Ə bala, ə sənin yenə hələ ağıllanmamısan, ə bədbəxt. Ə səni vallah burada öldürəcəkləri, sənin xəbərin yoxdur. Ə sən orada çıxıb onu pisləməklə, şəkilin harasa yapışdırmaqla. Ə sən necə bir düşüncən yoxdur sənin, hə? Ə sən orada kimsə saxlayacaq elə bilirsən. Adamı qınamıram. Mənim atam heç bir siyasi proseslərdə iştirak etməyib. Və atam vasitəsilə mənə bildirirlər ki, mən fəaliyyətimi dayandırım. Bu gündən etibarən o YouTube-da, MUTUB-da nəyim varsa hamısını çıxart. Onlar sarıdan da heç bir şey dad eləmə. İmkanım var təriflə. Yəni bu bizim canım qurbandı deyilən. Vallah bala, burdan yaxşı hökumət yoxdur, Quranan olsun. Olmayacaq da. Bu deyə İran da qarışıqdır, Gürcüstan qarışıqdır, bütün ölkələrdə qırğın gedir. Biz gül kimi yaşayırıq. Bax, bizə bu günə qədər Allaha and olsun, nənəngilə sarı gedib soruşan olub, bizə sarı gəlib, heç kəs heç də soruşmayıb. O, ağa səvinəndə işin olmasın. Qoy görək, axırı nətər olur da. Qəti işin olmasın. Neynək, bala, mən vermişdim, oldu da. Mən sənə axı əvvəldən dedim ki, bala, ona bənd olma, olmayacaq cəhənnəmə olsun. Gələsən, yenə öz vətənə, burada əl-ələ verib, baş-başa verib, işləyib dolanacaq. Burada nə var ki? Əks halda mən geri dönsəm, geri getsəm, məni orada ağır işgəncələr, təqiblər və təzyiqlər gözləyir. Bax, qulağın aç eşit, Allaha and olsun, səni heç kəs orada saxlamayacaq. Səni deportasiya eləyəcəklər, gələsən, burada da səni ölüncən çırpacaqlar. Mən heç olmasa deyirəm, bundan beləni dinməz otur yine. Sən kiminsə fitbasına getmə. Kiminsə işinə, gücünə yarama, bala. Başını sal aşağı, sən balalara niyə yazığın gəlmir, sənin? Şikayətçi kanalımız vasitəsilə aidiyyatı orqanlara səslənir. O, ailəsinə və qohumlarına qarşı olan təhdidlərə və təzyiqlərə son qoyulmasını istəyir. Xahiş edirəm, mənim bu məsələmi işıqlandırasınız və sonda üzümü tuturam hüquq mühafizə orqanlarına, aidiyyatı qurumlara, mənim valideynlərimdən, xüsusən də mənim qohum əqrəbələrimə təzyiqləri dayandırın, təqiblərə son qoyun. Mənim bildiyim bu yol doğru yoldur. Məhz mən bu yolda sona qədər davam edəcəm.